Formula 1 təkcə həyəcan və risk deyil. Formula 1 dünya idman tarixinin sürət tanrısıdır. Hələ 1941-ci ildə keçirilməsi planlaşdırılan ilk Grand Prix 2-ci Dünya Müharibəsinin başlanması ilə təxirə salındı. Yarış həvəskarları Formula 1 üzrə ilk dünya çempionatına 1950-ci ilin mayında şahidlik etdi. İlk etap İngiltərənin Silverstone şəhərində təşkil olundu. Bunlarınca pilotlar Monako, İsveçrə, Fransa və İtaliyada start xəttinə çıxdılar. Həmin mövsüm Formula 1 üzrə ilk dünya çempionu adını Alfa Romeo pilotu İtaliyalı Giuseppe Farina qazandı. Onun komanda yoldaşı Argentinalı Manuel Fangio isə növbəti 7 il ərzində heç kimi özündən irəli buraxmadı. Bu nailiyyət sayəsində Fangio adını Formula 1 tarixinə qızıl hərflərlə yazdırdı. 1958-ci ildən başlayaraq düz 11 il ərzində Formula 1 trası ingilis dilli pilotların hegemonluğuna şahidlik etdi. 1969-cu ilə qədər Mike Hawthorn, Graham Hill, Jimmy Clark, John Surtees, Jackie Stewart, Jack Brabham, Danny Hume və Phil Hill fəxri kürsünün ilk pilləsinə qalxdılar. 1966-cı il bolidlərə yeni dizayn verilməsi ilə yadda qaldı. Mühərrikin üzərində quraşdırılmış antiqanadlar döngələr zamanı bolidin aşma təhlükəsini minimuma indirdi. 1980-ci ildən turbo mühərriklərin erası başladı. İlk belə mühərrik Renault komandası tərəfindən işlənib hazırlandı. 1987-ci ildə mühərriklərin gücü 1000 at gücündən artıq idi. Bu sürət həddi həyatı təhlükə daşıdığı üçün təşkilatçılar 1988-ci ildə turbo mühərriklərin istifadəsinə qadağa qoydu. 1981-ci ildə Formula 1 yarışlarının televiziya yayımı hüququ Bernie Ecclestone-un rəhbərlik etdiyi şirkətə verildi. 1990-cı ildən başlayaraq Formula 1 bolidlərində elektron sistem təkmilləşməyə başladı. İdarə etmə funksiyalarının bir çoxu avtomatlaşdırıldı. Bu isə sükan arxasında olan pilotun fərdi ustalığını ikinci plana keçirdi. Qısa müddət sonra təşkilatçılar pilot amilini ön plana çəkmək məqsədi ilə elektron sistemin sadələşdirilməsinə qərar verdilər. 21-ci əsrin ilk 4 ili Ferrari pilotu Michael Schumacher'in ağalığı ilə keçdi. 2013-cü ildə Schumi həyatın acı zarafatı ilə üz-üzə qaldı. Asfalt üzərində rəqib tanımayan pilot buz üzərində həyatının ən təhlükəli manevrini etdi. Başından zədə alaraq komaya düşən Schumacher yaşamaq uğrunda mübarizəni bugünə qədər davam etdirir. 2000-ci ildən sonra Formula 1 yarışlarının reqlamentində ciddi dəyişikliklər edildi. Təsnifat mərhələsi qaydaları 4 dəfə dəyişdirildi. 2005-ci ildə yarış zamanı şinlərin dəyişdirilməsinə qadağa qoyuldu. 2006-cı ildə isə 10 silindirli mühərriklər 8 silindirli mühərriklərlə əvəz edildi. Bununla mühərrikin yanacaq tutumu da azaldıldı. Maraqlıdır ki, Formula 1 tarixində cəmi 5 qadın pilot olub. Maria Teresa, Lela Lombardi, Galica Divina, Desiree Wilson və Giovanna Amati iştirak etdikləri heç bir yarışda nəzərə çarpacaq uğur qazana bilməyiblər. 2016-cı ildə isə Bakı ilk dəfə olaraq Formula 1 üzrə Grand Prix yarışına ev sahibliyi hüququnu qazandı. Həmin yarışda Almaniyalı pilot Nico Rosberg finiş xəttinə birinci çatdı. 2017-ci ildə isə Avstraliyalı Daniel Ricciardo hamıdan sürətli oldu. Aprel ayında isə dünyanın ən güclü pilotları 3-cü dəfə paytaxtımıza toplaşacaqlar. Qeyd edək ki, Azərbaycan pilotları bu mövsüm Formula 4 testlərində iştirak edib. Mərhələli şəkildə aparılan testlər uğurla nəticələnərsə, pilotlarımız gələcəkdə Formula 1 yarışlarına qatılmaq şansı qazana bilər. Mehman Rəsulov, Real TV.